Dostlar, əminəm ki, Kapital Bank'in müştərisi olanlar məni indi çox gözəl anlayacaq. Çünki hal-hazırda şikayetim məhz Kapital Bank'in VÖN hesabları ilə bağlı olan bölümünə bağlıdır. Həftənin şənbə bazar günləri VÖN hesabına bağlı olan kartımda olan pul əskistanslarını heç bir halda çıxara bilmirdim. Həm nağdlaşdırma nağd edə bilmirdim, həm də eyni zamanda kart-to-kart əməliyyatları icra edə bilmirdim. Kapital Bank'in 196 nömrəli abunəsinə əlaqə saxlayan zaman bildirdilər ki, VÖN hesablarına 896 nömrəsi baxır. Şənbə bazar günü olduğu üçün onlar fəaliyyət göstərmir, bayram günləri çalışmır, həftənin birinci günü əlaqə saxlayın. Həftənin birinci günüdür, saat artıq 3-dür və mənə indi bildirirlər ki, bizim sistemdə yenilənmə işləri gedir, siz hələ bir müddətdə öz vəsaitlərinizi götürə bilməyəcəksiniz. Bu haqda Kapital Bank'in əməkdaşları öz müştərilərini məlumatlandırmalıdır. Bir, bu hal artıq birinci dəfə deyil, dəfələrlə bu hallar təkrarlanır. Siz bizim vəsaitlərimizi niyə bloklayırsınız? Səbəbinə gəldikdə isə bildirirsiniz ki, sistemdə yenilənmə işləri gedir. Yenilənmə işləri getsə də belə, biz müştərilərinizi vaxtında məlumatlandırmalısınız. Ən azı mail hesablarımıza və yaxud da ki, SMS-lə telefonumuza sizdən xəbərdarlıq mesajı gələ bilərdi ki, bu da gəlməyib. Və mən bir çox müştərilər olduğu kimi nağdsız ödənişlər üstünlüyü verdiyim üçün hal-hazırda cibimdə 1 manat da belə pulum yoxdur. Bütün vəsaitim VÖN hesabımdakı kartdadır və o kartdakı vəsaitimi nə nağdlaşdıra bilirəm, nə də kart-to-kart əməliyyatı icra edə bilirəm. Bu cür problemlər sizdə birinci dəfə deyil, artıq dəfələrlə yaşamışam. İlk müraciətimdə sizə hörmətli Kapital Bank əməkdaşları rica edirəm sizdən yenilənmə işləri aparan zaman biz müştərilərin mütləq olaraq məlumatlandırın. Yoxsa ki, biz bankımızı və fəaliyyət göstərdiyimiz istiqamətimizi sizin bankdan deyil, digər banklarda icra etmək məcburiyyətində qalacaq.